Salam, hər vaxtınız xeyir olsun. Yeni bir həyət evi çəkib sizə təqdim edirəm. Masazırda ikinci razı markətə yaxın prospekt yolunun təxminən 50 metrliyində, yomilikdə 2 sotda tikilmiş evdir. Evin maşın gələni ayı var, kifayət qədər, e, deməli, yeri var oturub durmağa. Kürsüllü, iki mərtəbəli, dörd otaqlı evdir. Görürsüz. Sənəd kompletdir, həm torunun, həm evin və həyət evin naqş şəklində satılır. Mən qiymət haqqında qeyd eləyəcəm sizə. Bura həyət yanı sahəsidir. Və giriş qapısı dadı. Bu görüntüb formadadır. Təxminən 130 kvadratmetrdir və gəlin daxlılığ evinin içərisinə doğru. Daxlılığın içərisinə təxminən 30 kvadratmetrə yaxın zalı var. Birinci mərtəbədə iri zal, mətbəx və sanoza qovşağı var. İkinci mərtəbədə 3 yataq otağı və deməli böyük bir eyvanı var. Bura birinci mərtəbənin qonaq otağıdır. Gəncənin 42-ci mərtəbəyəm, mən 2-ci mərtəbədə. Deməli, sizə yataq otaqlarını təqdim edim və sonda göstərəcəm mətbəxi. Gəncənin 2-ci mərtəbəyə 2-ci mərtəbədə üç yataq otağı var. Və iri xəlo var. Xoldan eyvana çıxışı da var. Yataq otaqlarından birincisi Evin yerləşməsi çox yaxşıdır, prospektin tam kənarıdır demək olar ki. Maksimum 50 metr məsafədə. Burda ikinci yataq otağı. Burda isə üçüncü yataq otağıdır. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Evin isitmə sistemi kombidir. Gəncə, 1-ci şey, məktəbədə Sanzalda mətbəxi sizi göstərim. Burada yerləşir salon qovşağı. Aksessuarların hər biri quraşdırılıb. Sonra mətbəxi göstərmisən. Çəkilişə çəkilişimizə etdik. Burda isə yerləşir deməli evin mətbəxi. Ev yaşayışlı evdir. Cüt daşla tikilib və mərtəbə arası manalit betondur. Ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə ola bilərsiniz. Bu günə bu qədər. Təşəkkür edirəm. Sağ olun.